51. Əsmərin 10, Fidanın 12 yaşı var. Neçə il sonra onların yaşları cəmi 40 olacaq. Deməli, Əsmərin 10, eyni yaş qədər artacaqlar. Üstəgəl, Fidanın da 12. Bərabər deyir olacaq cəmi 40 yaş. X'lər toplanır 2x, 40 çıxılsın. 10 üstəgəl 12, 22. 2x bərabərdir 18, x də bərabər 9. Deməli, 9 ildən sonra yaşları cəmi 40 olacaq. Bu da D variantına uyğundur. 52. Firuzun yaşı Asəfin yaşının 3 dəfə çoxdur. 4 il sonra yaşlarının cəmi 40 olacaqdır. Asəfin neçə yaşı var? Firuz və Asəf. Asəfin yaşı x isə Firuzun yaşı 3x, yəni 3 dəfə çoxdur. 4 il sonra da hər ikisinin 4 yaşı artacaq. Onda olacaq. Yaşları cəmdə deyir 40 olsun. Bunları toplasaq bərabər 40 olacaq. Demək olacaq 3x üstəgəl 4 üstəgəl x üstəgəl 4 bərabər olmalıdır 40. Onda olacaq nə? 4x bərabərdir 32, x də bərabər 8. Deməli, Asəfin neçə yaşı var? 8 yaşı var. Bu da C variantına uyğundur 52-də. 53. Mənsimin yaşı Anarın yaşının mislindən 3 mislindən 1 vahid çoxdur. Mənsim və Anarın yaşları cəmi 49-dur. Anar doğulanda Mənsimin neçə yaşında idi? Deməli, 53. Mənsim, bu da Anar. Anar x olsun. Mənsim də deyir Anarın yaşının 3 mislindən, yəni 3x-dən 1 vahid çoxdur. Yəni 3x üstəgəl 1. Mənsim və Anarın yaşları cəmi 49-dur. Deyir bunların cəmi 49-dur. Anar doğulanda Mənsim neçə yaşında idi? Toplasaq 3x üstəgəl 1 üstəgəl x bərabər 49. 4x bərabərdir 49-dan 1 çıxır 48. X də bərabər 48 də 4-ə bölünür 12 dəfə. Deməli, Anarın 12, Mənsimin neçə yaşı olar? 3 vurulsun 12 üstəgəl 1. Bu da eləyir 36 üstəgəl 1 37. Deməli, neçə yaşında idi Mənsim? 37 Y variantı. 54. Azad 26, Tural 12 yaşındadır. Neçə il sonra Azadın yaşı Turalın yaşından 2 dəfə çox olar? 52. Azad və Tural. Azad 26 yaşındadır. Üstünə gəlir x il. Üstəgəl Tural da 12 yaşındadır. Eyni il qədər artar. Azadın yaşı Turalın yaşının 2 dəfə çoxdur. Bərabərdir olacaq. Vur 2, yəni 2 dəfə çox olsun. Azadın yaşı Turalın yaşından. Mötərizələri açsaq olacaq 24 üstəgəl 2x bərabərdir 26 üstəgəl x. X'ləri bir tərəfə keçirsə 2x-dən x çıxanda x, 26-dan 4 çıxanda 2. Deməli, 2 il sonra Azadın yaşı Turalın yaşından 2 dəfə çox olar. Bu da A variantına uyğundur. Həqiqətən də 2 il sonra Azadın 28 yaşı olar. Turalın da 14 yaşı olar. 28 və 14-dən 2 dəfə böyükdür. Sonra 53. Ananın 32, qızının isə 8 yaşı var. Neçə ildən sonra ananın yaşı qızının yaşının 2 misli olacaq? Ananın 32 yaşı varsa, neçə il sonra bilmirik. X-dən toplasaq bərabərdir. Qız da üstəgəl x. Ananın yaşı qızının yaşının 2 misli olacaq. Yəni 2 dəfə çox olacaq. Vuruq 2-yə. Yenə açsaq 16 üstəgəl 2x bərabər 32 üstəgəl x. X'lər çıxılır. X bərabərdir 36, 16 çıxanda 16.
Deməli 16 ildən sonra. Bu da Y variantına uyğundur. Sonra bu 54'dür. Bu 55'dir. Sonra 56'da oğul 12, ata 42 yaşındadır. Neçə il sonra oğlun yaşının 3 misli atanın yaşına bərabər olacaq. Yəni oğul 12 yaşdır, bilmirik neçə ildən sonra bərabərdir. Ata da 42 yaşdır, yəni üstə gəlir x. Neçə il sonra oğlun yaşının 3 misli, oğlun bu yaşının 3 misli atanın yaşına bərabər olacaq. Yəni atanın yaşına bərabər elədik. Deməli bu olacaq 36 üstə gəl 3x bərabərdir 42 üstə gəl x. 3x-dən x çıxanda 2x bərabərdir 42-dən 36 çıxanda 6. Onda x də bərabər 6-nı da 2-yə bölsə 3. Deməli 3 ildən sonra oğlun yaşının 3 misli atanın yaşına bərabər olacaq. 3 il. A variantına uyğundur. 56-da A variantı. Sonra 57'ye baxırıq. 57. Atanın 51, oğlun 13 yaşı vardır. Neçə ildən sonra atanın yaşı oğlun yaşının 3 dəfə deyir çox olacaq. Atanın 51 yaşı var. Neçə ildən sonra deyir oğlun 13 yaşı var. 3 dəfə çox olacaq oğlun yaşından. Demək oğlun yaşını vurub 3-ə. Bərabər edirik atanın yaşına. Mötərizəni açacaq. 3x üstə gəl 39 bərabərdir 51 üstə gəl x. 3x-dən x çıxanda 2x bərabərdir. 51-dən 39 çıxsaq 12. X də bərabər 6 olacaq. Deməli 6 ildən sonra. Bu da bizə D variantına uyğundur. 57-də D variantı. 58. Ananın yaşı 31. Əkiz qızlarının yaşlarının cəmi 8-dir. Neçə il sonra ananın yaşı qızlarının yaşlarının cəmindən 2 dəfə çox olacaq. Ananın yaşı 31'dir. Əkiz qızın biri üstə gəl ikincisi. Yaşların cəmi 8'dir. Onda hərəsi 4 olacaq. Neçə il sonra ananın yaşı qızların yaşları cəmindən 2 dəfə çox olacaq. Ananın yaşı üstə gəl x il bərabərdir qızların yaşı 2x üstə gəl deməli 8 idi, olacaq 8. 2x yazdım çünki 2 dənə qız var. Vurulsun 2. Çünki deyir yaşı qızların yaşlarının cəminin 2 dəfə çoxdur. Yəni ananın yaşı 2 dəfə çoxdur qızların yaşından. Mötərizəni açsaq 4x üstə gəl 16 3 üstə gəl 31 4x çıx x sağdan sola keçirsək 31 çıx 16 olacaq 3x bərabərdir 15 x də bərabərdir 5. Deməli 5 ildən sonra olacaq. A variantına uyğundur. 59. Ananın 42, qızının isə 9 yaşı var. Neçə ildən sonra ananın yaşı qızının yaşından 4 dəfə çox olacaq. Ana 42 yaşı var. Qızın isə 9 yaşı var. Neçə ildən sonra bilmirik. İli axtarır. X ildən sonra ana da x yaş böyüyür. Qız da x yaş böyüyür. Deyir, ananın yaşı qızının yaşından 4 dəfə çox olacaq. Onda 4 vurulsun 9 üstə gəl x bərabərdir 42 üstə gəl x. Yəni ananın yaşı bərabərdir 4 vurulsun qızın yaşı. Burada 36 üstə gəl 4x bərabərdir 42 üstə gəl x. 4x-dən x çıxanda 3x 42-dən 36 çıxanda 6. X də bərabər 6 böl 2 6 bölü 3 2. Deməli 2 ildən sonra ananın yaşı qızının yaşına 4 dəfə çox olur. Bu da bizdə B variantına uyğundur. 60. Ananın 46 yaşı, oğlun isə 10 yaşı vardır. Neçə il sonra ananın yaşı oğlunun yaşından 3 dəfə çox olacaq. Ananın yaşı 46, oğlun yaşı 10.
Neçə il sonra, yəni bilmirik, x ildən sonra ananın yaşı oğlun yaşının 3 dəfə çox olacaq. 3 vur oğlun yaşı bərabər olmalıdır ananın yaşına. 46 üstəgəl x. 30 üstəgəl 3x bərabərdir 46 üstəgəl x. 3x-dən x çıxanda 2x bərabərdir 16. X də bərabər 8. Deməli 8 ildən sonra. Bu da bizdə Y variantına uyğundur. 61. Atanın yaşı 3 uşağının yaşları cəmindən 24 vahid çoxdur. Neçə il sonra atanın yaşı uşaqların yaşları cəminə bərabər olacaq? Atanın yaşı bərabərdir 3 uşağının yaşları cəmindən 28 vahid çoxdur. Deyir neçə ildən sonra atanın yaşı, yəni a üstəgəl x uşaqların yaşları cəminə bərabər olacaq. 3 dənə uşağın yaşları cəminə bərabər olacaq. Neçə ildən sonra? Deməli 3 uşaq olduğu üçün hər uşaqda x yaş qədər yaşı artacaq. Deməli burada atanın yerinə yaza bilərik. 3 uşaq üstəgəl 28 üstəgəl x bərabərdir 3 uşaq üstəgəl 3x. Buna ixtisar gedəcək. 3x-dən x çıxanda 2x bərabər 28. X də bərabər 14 olacaq. Deməli 14 ildən sonra. Bu da Y variantına uyğundur. 62. Atanın yaşı 3 uşağının yaşları cəmindən 48 vahid çoxdur. Yenə ata bərabərdir 3 uşaq üstəgəl 48. Neçə il sonra atanın yaşı uşaqların yaşları cəminə bərabərdir? Bu da elə 61 kimi. Neçə ildən sonra bilmirik, x ildən sonra uşaqların da yaşları x qədər artır. Şimdi buradan yenə 3 uşaq üstəgəl 48 üstəgəl x bərabərdir 3 uşaq üstəgəl 3x. Deməli olacaq 3x-dən x çıxanda 2x bərabər 48, x də bərabər 24. Deməli 24 ildən sonra. Bu da A variantına uyğundur. 63. Ananın yaşı 36, 2 qızının yaşları cəmi 24'dür. Neçə il sonra ananın yaşı qızların yaşları cəminə bərabərdir? Ananın yaşı verib 36, 2 qızlarının cəmi birinci qız, ikinci qız deyir ki 24'dür. Neçə ildən sonra, yəni ana da x il böyüyəcək, uşaqlar da 2x il böyüyəcək. Çünki 2 dənə uşaqdır. Üstəgəl 24. Qızların yaşları cəminə bərabər olacaq. Buradan x ananın yerinə 36 yazsaq, x bərabərdir 2x üstəgəl 24. 2x-dən x çıxanda x bərabərdir 36, 24 çıxsaq 12 edəcək. Deməli 12 ildən sonra. Bu da Y variantına uyğundur. 63. 64. Ananın 34 yaşı var. Uşaqlarının yaşları fərqi 7'dir. Neçə il sonra ananın yaşı uşaqlarının yaşları fərqinin 6 mislinə bərabərdir? Ananın yaşı 34'dür. Uşaqların yaşları fərqi isə 7'dir. Neçə il sonra ananın yaşı uşaqların yaşları fərqinin 6 mislinə bərabərdir? Yəni ananın yaşı üstəgəl x qədər yaş bərabərdir 6 vur 7 üstəgəl yenə 2x, yəni 2 dənə uşağın yaşları x qədər artır. Buradan da 2x-dən x çıxanda x. Bu da 42 eləyir. 42-dən 34 çıxanda 8. Deməli 8 ildən sonra olacaq. Bu da D variantına bərabərdir. Sonra 64. Arif ilə Raminin yaşları fərqi 40'dır. 65'də. Arifin yaşı Raminin yaşından 5 dəfə çoxdur. Olarsa Arifin neçə yaşı var? Bu Arifdir.
Bu da Ramindir. Ramin x-dirsə, Arif 5x-dir. Yaşları fərqi də 5x çıx x bərabər 40 deyir. Neçə ildən sonra? Buradan da 4x bərabər 40. X-i də 10 tapmış olaraq. Deməli, 10 ildən sonra deyir, Arifin neçə yaşı var? Deməli, Arif 5x idi. Yəni 5-i vurub 10-a. Bu da bizə verər 50. Bu da A variantına uyğundur. 66. Atanın yaşı oğlun yaşından 5 dəfə böyükdür. Bu atadır, oğuldur. Oğul x-dirsə, ata 5x-dir. 6 il sonra onların yaşları fərqi 24 olarsa, 6 il sonra oğlun indiki yaşı neçədir? Deməli, 5x üstəgəl 6 ildən sonra onların yaşları fərqi 24 olarsa, çıxılsın. Yaşları fərqidirsə 5x çıxılsın. X 24 olarsa. X 4x də bərabər 24. X də bərabər 6. Oğlun indiki yaşı neçədir? 6-nı ya da 6-dır. Çünki oğula x işarə etmişdir. X-də tapdıq 6. Bu da A variantına yox. 67. Səid ilə Vüqarın yaşları cəmi 35-dir. 2 il sonra Vüqarın yaşı Səidin yaşından 2 dəfə çox olur. Vüqarın indiki yaşı neçədir? Səid və Vüqarın yaşları cəmi 35 verib. 2 il sonra deyir. 2 il sonra yəni Səidin yaşının üstünə 2 gəlinir. Vüqarın da yaşının üstünə 2 gəlinir. Vüqarın yaşı Səidin yaşından 2 dəfə çox olur. 2 vur Səidin yaşı. Deməli, buradan əvəzləmə üsulundan istifadə edəcəyik. Əvvəl mötərizəni açaq. İşte 2. Buradan Vüqarın yerinə yaza bilərik. 35 çıx Səid. 2 s üstəgəl 4. Vüqarın yerinə yazırıq. 35 çıx Səidin yaşı üstəgəl 2. 2s üstəgəl s. 3s bərabərdir. 35-in üstünə 2 gəlirik. 37. 37-dən 4 çıxır. 33. Səidin deməli 11 yaşı var. Səidin 11 yaşı varsa, Vüqarın da yaşını tapmaq üçün 35-dən 11-i çıxırıq. Bu da 24 edəcək. Vüqarın yaşını istəyir 24. Bu da A variantına uyğundur. 68. Ata ilə oğulun yaşları cəmi 33-dür. Ata üstəgəl oğul 33. 6 il sonra ata oğlundan 4 dəfə böyük olacaq. 6 il sonra atanın da üstünə 6 gəlirik, oğlunun da üstünə 6 gəlirik. Hər ikisinin yaşı 6 yaş böyüyəcək. Ata oğlunun 4 dəfə. 4 vurulsun oğlun yaşı. Atanın neçə yaşı var? Deməli, mötərizəni açsaq, 4 oğul, belə işarə edirik, üstəgəl 24, bərabər ata üstəgəl 6. Buradan atanın yerinə 33 çıx oğul yaza bilərik. Oğul. Deməli, olacaq 4 oğul üstəgəl 24 bərabərdir 33 çıxılsın oğul üstəgəl 6. 4 oğul üstünə bir dənə oğul 5 oğul bərabərdir. 33-ün üstünə 6 gəlirik. 39. 39-dan da 24 çıxırıq. 15. Demək, oğul 15 böl 5 3. Oğulun 3 yaşı var. Atanın neçə yaşı var? Atanın yaşını tapmaq üçün 33-dən oğulun yaşını 3 yaşı çıxırıq. Bu da bizə 30 verəcək. Deməli, atanın 30 yaşı var. Bu da B variantına uyğundur. 69-a baxırıq. Aysel Həsəndən 28 yaş böyükdür. Aysel bərabərdir Həsən üstəgəl 28. 12 il sonra Aysel Həsəndən 3 dəfə böyük olar. 12 il sonra Aysel də 12 yaş böyüyəcək, Həsən də 12 yaş böyüyəcək. Aysel Həsəndən 3 dəfə böyük olarsa, 3-ü vururuq Həsənin yaşına. İndi Həsənin neçə yaşı var? Deməli, Ayselin yerinə Həsən üstəgəl 28 yaza bilərik. Həsəni tapa bilərik. Buradan da mötərizəni açaq.
Deməli 3 h-dan h çıxanda 2 bərabərdir 28 üstəgəl 12 40 36-dan da 40-dan 36 çıxanda 4. Deməli Həsənin 2 yaşı. Həsənin 2 yaşı var. Bizdən Həsənin yaşını istəyir. A variantına uyğundur 2. Sonra 70. Babanın 70 yaşı var. Nəvələrin isə 12, 14 və 16 yaşı var. Neçə il sonra nəvələrin yaşları cəmi babanın yaşına bərabərdir. Deməli, nəvələrin yaşları cəmi tapsaq 30, o da 12, 42. Neçə il sonra deyirsə 3x. Yəni hər üçünün x qədər yaşı artacaq. Babanın da x qədər yaşı artacaq. Nəvələrin yaşları babanın yaşına bərabərdir. Yaşları cəmi 42 üstəgəl 3x. Buradan da 3x-dən x çıxsa 2x, 70-dən də 42 çıxsaq 28, x-ə bərabər 14. Deməli 14 il sonra. Bu da C variantına uyğundur. Mən 71 yazdım, yox. Bu 71-in cavabı idi. 70 də eyni ilə 70-ə baxaq. Babanın 63 yaşı var. Babanın 63 yaşı var. Nəvələrin isə yaşı bunlardır. Neçə il sonra nəvələrin yaşı cəmi babanın yaşına bərabər. Eyni ilə 71 kimi. Nəvələrin yaşını toplayırıq. Edir nə qədər? 45. Nəvələrin yaşı 45. Deməli 63 üstəgəl x il 45 üstəgəl 3x. Yenə 3 dənə uşaq olduğu üçün. Buradan da 3x-dən x çıxar 2x bərabərdir. 63-dən də 45 çıxarıq. Eləcək 18. X də bərabər 9. Deməli 9 il sonra. Bir də baxaq 45-dən 63 çıxanda 12. 63-dən 45 çıxanda 18. 18-dən 2-yə 9'dur. Burada düzdür. Mən bunun cavabına baxıram. Burada 70 elədikdə 9'dur. Düzdür. X'imiz tapdıq 9. 70'də 9 B variantına uyğundur. Nənənin 68, nəvələrin isə 9, 11 və 14 yaşı vardır. Neçə il sonra nəvələrin yaşları cəmi nənənin yaşına bərabər olar? Nəvələrin yaşları cəmi 9 üstəgəl 11, bu 72. Üstəgəl 14, bu da bizə verir 34. Deməli, nəvələrin yaşları cəmi 34'dür. Nənənin də 68 yaşı var. Neçə ildən sonra nəvələrin yaşları cəmi 3 nəvə var deyə yaşları cəmi 34 üstəgəl 3x. Yəni hər üçündə 3 yaş artacaq. Bərabər olacaq 68 üstəgəl x. Yəni ananın da, nənənin də daha doğrusu x qədər yaşı artacaq. Yaşlar cəmi nənənin yaşına bərabərdir. İndi buradan 3x çıx x 2x. 68-dən də 34 çıxsaq 34. X bərabər 34'ü də 2'yə bölsək 17. Deməli 17 ildən sonra nəvələrin yaşları cəmi nənənin yaşına bərabər olar. Bu da Y variantına uyğundur. 73. Atanın 30, uşaqların isə 4, 5 və 7 yaşı vardır. Neçə il sonra atanın yaşı uşaqların yaşları cəminə bərabərdir. Yəni atanın yaşı 30'dur. X ildən sonra x qədər yaşı artacaq. Uşaqların da yaşları cəmi 16'dır. Burada da 3 uşaqdır deyə hər üçünün x qədər yaşı artacaq. Burada da 3x çıxsaq x edir 2x. 30'dan da 16 çıxsaq 14. X də bərabər 7. Deməli 7 ildən sonra. Bu da bizdə Y variantına uyğundur. 74. Baba 71, nəvələri isə 12 və 10 yaşındadır. Neçə ildən sonra babanın yaşı nəvələrin yaşları cəminin 3 dəfə çoxdur.
Neçə ildən sonra bilmirik. X ildən sonra babanın da X qədər yaşı artacaq. Nəvələrin də hər ikisi 2 nəvə var deyə yazacaq 2x üstəgəl 12 üstəgəl 10 22 vurarıq 3 dəfə çox olsun deyir. Nəvələrin yaşından 3 dəfə çox olsun. Buradan da 3 vur x 6x üstəgəl 3'ü də 22'ye vuranda 66 bərabər 71 üstəgəl x. 6x'dən x çıxarıq 5x bərabər 71'dən də 66 çıxarıq 5. X də bərabər 1. Deməli 1 ildən sonra oldu A variantı 74'də. Sonra 75. Baba 78, nəvələri isə 8, 16 yaşındadır. Neçə ildən sonra babanın yaşı nəvələrin yaşları cəmindən 2 dəfə çox olar. 75. Neçə ildən sonra bilmirik. Bir dənə x il keçir. Babanın da x yaşı artır. Nəvələrin də hər ikisinin x qədər yaşı artır. Nəvələrin cəmi də eləyir 24. 8 ilə 16'ını toplayırıq. Sonra babanın yaşı nəvələrin yaşları cəminin 2 dəfə çoxdur. Bunu da nəvələri də 2'ye vururuq. Demək olacaq 2x vur 2 4x üstəgəl 24 vur 2 48 bərabər 78 üstəgəl x. Buradan da 4x'dən x çıxanda 3x, 78'dən də 48 çıxanda 30, x də bərabər 10. Deməli 10 ildən sonra. Bu da bizə C variantına uyğundur. 76. İsmail 60, uşaqlarının 9, 12, 4 yaşları vardır. Neçə il sonra İsmailin yaşı uşaqların yaşları cəminin 2 mislinə bərabərdir. İsmailin 60 yaşı var. X ildən sonra deyir yaşı 2 dəfə çox olacaq. Uşaqlarının yaşları cəminin. Uşaqların yaşları neçədir? Cəmi neçədir? 9 üstəgəl 12 21, o da 4 25 üstəgəl 3 uşaq olduğu üçün 3 vur x, yəni 3x. Mötərizini açsa 2 vur 25 50 üstəgəl 2 vur 3x 6x bərabərdir 60 üstəgəl x. 6x'dən də x çıxanda 5x, 60'dan da 50 çıxanda 10, x də bərabər 10'u da 5'ə böləndə 2. Deməli 2 ildən sonra. 2 il A variantına uyğundur. 76'da A variantı. Sonra 77. Ananın 38, qızının isə 8 yaşı var. Neçə ildən sonra ananın yaşının qızının yaşına nisbəti 4'ə bərabər olacaq. Deməli ananın yaşı 38'dir. X ildən sonra deyir ki, qızının da yaşı 8'dir. 8 üstəgəl x, yəni ananın yaşının qızının yaşının nisbəti deyir 4'ə bərabər olsun. Neçə ildən sonra. Burada çarpaz vursaq 4'ü vururuq 8'ə 32 üstəgəl 4'ü vururuq x'ə 4x bərabər 38 sürət olduğu kimi qalır. Üstəgəl x. 4x'dən x çıxanda 3x, 38'in 32 çıxanda 6, x də bərabər 6'nı da 3'ə böləndə 2. Deməli nədir? 2 ildən sonra. Bu da bizə A variantına uyğundur. 77'də A variantı. 78. Babanın 58, 3 nəfəsinin isə cəmi 24 yaşı var. Neçə ildən sonra babanın yaşının nəvələrinin yaşları cəminin nisbəti 2'yə bərabər olur. Neçə ildən sonra deyirsə, babanın da 58, x ildən sonra deyir, nəvələrin də deyir, yaşları cəmi 24'dür. 3 nəvə varsa 24 üstəgəl 3x yazır. Çünki hər üçünün x qədər yaşı artacaq. Nisbəti deyir 2'yə bərabər olacaq. Bərabərdir 2. Yəni babanın yaşının yaşı bölünsün nəvələrinin yaşları cəmi bərabərdir 2. Buradan da 2'ni çarpaz vururuq məxrəcə. 24 vur 2 48 üstəgəl 3x vur 2 6x bərabər sürət olduğu kimi yazılır.
58 üstə gəl x. 6x çıx x 5x bərabər 58 çıx 48 10. X də bərabər 10 bölü 5 2. Deməli 2 ildən sonra. Bu da uyğundur 78-də A variantına. 79. Nənənin yaşı 3 il yaş fərqi ilə anadan olan 3 nəvəsinin yaşları cəminə bərabərdir. Nənənin 69 yaşı olduğu məlumdursa, böyük nəvənin neçə yaşı var? 3 il yaş fərqi deyir burada. Deməli, birinci nəvə olacaq x, ikinci olar x üstə gəl 3, üçüncü olar x üstə gəl 6. Yəni 3 yaş fərqləri var. 3 il yaş fərqi ilə anadan olan 3 nəvənin yaşları cəminə bərabərdir. Nənənin 69 yaşı varsa, böyük nəvənin neçə yaşı var? Bu da bərabər deyir 69 olsun nənənin yaşına. Buradan x'ləri toplasaq 3x üstə gəl 3 üstə gəl 6 9 bərabər 69. 3x bərabər 69-dan 9 çıxanda 60. X də bərabər 60-ı 3-ə böləndə 20. Deməli ən kiçiyinin 20 yaşı var. Sonra 20 ortancının 23 yaşı var. Böyüyün də 26 yaşı var. Hər birində 3 il fərqləri var. Deməli bizdən istəyir böyük nəvənin neçə yaşı var? Bu da 26-dır. Bu da bizdə C variantına uyğundur 26. Yəni ən böyük x üstə gəl 6-dır. 20 üstə gəl 6 26 C variantı. Murad ilə Uğurun yaşları fərqi 12, yaşları cəmi 30-dur. Muradın Uğurdan böyük olduğu məlumdursa onun yaşını tapın. 80. Murad M-nə işarə isə yaşları fərqi çıx. Muradın Uğurdan böyük olduğu məlumdursa demək Muraddan çıxacaq Uğuru. Böyükdən kiçiyi çıxırıq. 12-dir fərqi. Cəmi isə 30-dur. Üstə gəl Uğur bərabər 30. Sistem tənlik kimi həll edəcəyik. Tərəf-tərəfə Muradın yaşını istəyirsə, tərəf-tərəfə toplayırıq ki, Uğur çıxsın. Onlar 2 Murad bərabərdir. Toplasaq 42. Murad da bərabər 42-ni 2-yə böləndə 21. Deməli, Muradın 21 yaşı var. Bu da A variantına uyğundur 80-də. 81. Yaşları cəmi 42 olan 3 dostun yaşları nisbəti 1 bölü 2 bölü 3'dür. Ən böyük dost neçə yaşındadır? Deməli, bu biri x-dir, biri 2x-dir, biri də 3x-dir. Cəm isə deyir 42-dir. Buradan da x-i tapsa 6x bərabər 42, x də bərabər 7. Ən böyük dost neçə yaşındadır? Ən böyük 3x-dir. Yəni 3'ü vurur 7'yə 21. 21 bu da Y variantına uyğundur.